Azərbaycan televiziyasında xəbərlər vaxtıdır. Hər vaxtınız xeyir. İyunun 8-də Misirin paytaxtı Qahirədə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin rəsmi qarşılanma mərasimi olub. Dövlətimizin başçısının şərəfinə toplardan yaylım atəş açıldı. Misir Ərəb Respublikasının Prezidenti Əbdülfəttah Əssisi Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevi qarşıladı. Azərbaycanın və Misirin dövlət himləri səsləndirildi.
Fəxri Qaralı dəstəsinin rəisi dövlətimizin başçısına raport verdi. Azərbaycan və Misir prezidentləri Fəxri Qaralı dəstəsinin qarşısından keçdilər. Misir nümayəndə heyəti Prezident İlham Əliyevə, Azərbaycan nümayəndə heyəti isə Prezident Əbdülfəttah Əs-Sisiyə təqdim olundu. Dövlət başçıları rəsmi foto çəkdirdilər. İyunun 8-də Qahirədə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Misir Ərəb Respublikasının Prezidenti Əbdülfəttah Əs-Sisi ilə təkbətək görüşü olub. Sonra Qahirədə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Misir Ərəb Respublikasının Prezidenti Əbdülfəttah Əs-Sisi ilə geniş tərkibdə görüşü keçirilib. Görüşdə Azərbaycanla Misir arasında ikitərəfli siyasi əlaqələrin səviyyəsindən məmnunluq ifadə olundu. Ölkələrimizin beynəlxalq təşkilatlar çərçivəsində əməkdaşlığı yüksək qiymətləndirildi. Bu xüsusda qoşulma hərəkatında və İslam əməkdaşlıq təşkilatında işbirliyi vurğulandı. Misirin COP27-yə, Azərbaycanın isə COP29-a sədrlik etməsi vurğulanaraq, ölkələrimiz arasında bu sahədə əməkdaşlıq və təcrübə mübadiləsinin aparılması qeyd olundu. BMT-nin məskunlaşma proqramı vasitəsilə Dünya Şəhər Salma Forumuna Misirin bu il Azərbaycanın isə 2026-cı ildə ev sahibliyi edəcəyi nəzərə alınaraq, bu sahədə də təcrübə mübadiləsinin və birgə əməkdaşlığın önəmi vurğulandı. Söhbət zamanı ölkələrimiz arasında enerji, tikinti, sənaye, əczaçılıq, nəqliyyat və digər sahələrdə əməkdaşlıq məsələləri müzakirə olundu. Hökumətlərarası komissiyanın növbəti iclasının Misirdə keçiriləcəyi bildirildi. Azərbaycanın biznes nümayəndə heyətinin Misirə səfər etdiyi və müxtəlif sahələrdə əməkdaşlıq imkanlarının hazırda nəzərdən keçirildiyi qeyd olundu. Həmçinin Bakı-Tbilisi-Qars dəmir yolu xəttinin imkanlarının artırılması, Misirin Türkiyənin Mersin limanı vasitəsilə bu xəttdən istifadə edərək Mərkəzi Asiya ölkələri ilə iqtisadi ticari əlaqələrin genişləndirilməsi məsələləri müzakirə olundu. Şimal-Cənub nəqliyyat dəhlizi və bu xüsusda əməkdaşlıq məsələlərinə dair fikir mübadiləsi aparıldı. Görüşdə Ermənistan və Azərbaycan arasında münasibətlərin normallaşma prosesinin Misir tərəfindən dəstəkləndiyi, 4 kəndin danışıqlar yolu ilə Azərbaycana qaytarıldığı, 2 ölkə arasında sərhədlərin delimitasiyası və demarkasiyası istiqamətində aparılan işlər təqdir olundu. Misir şirkətlərinin Azərbaycanın işğaldan azad edilmiş ərazilərində bərpa quruculuq işlərində iştirak etməkdə maraqlı olduqları vurğulandı. İyunun 8-də Qahirədə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin və Misir Ərəb Respublikasının Prezidenti Əbdülfəttah Əs-Sisinin iştirakı ilə Azərbaycan-Misir sənədlərinin imzalanması mərasimi olub.
Misirin Xarici İşlər Naziri Sameh Həssən Şükri və Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyi ilə Misir Ərəb Respublikasının Gənclər və İdman Nazirliyi arasında gənclər və idman sahələrində əməkdaşlıq haqqında anlaşma memorandumunu və Azərbaycan Respublikasının Bakı Şəhər İcra Hakimiyyəti ilə Misir Ərəb Respublikasının Qahirə Qubernatorluğu arasında dostluq və əməkdaşlıq haqqında anlaşma memorandumunu imzaladılar. Misirin Xarici İşlər Naziri Sameh Həssən Şükri və Azərbaycanın Energetika Naziri Pərviz Şahbazov Azərbaycan Respublikasının Energetika Nazirliyi ilə Misir Ərəb Respublikasının Elektrik və Bərpa Olunan Enerji Nazirliyi arasında elektrik və bərpa olunan enerji sahələrində əməkdaşlıq haqqında anlaşma memorandumunu imzaladılar. Misirin Xarici İşlər Naziri Sameh Həssən Şükri və Azərbaycanın İqtisadiyyat Naziri Mikail Cabbarov Azərbaycan Respublikasının İxracın və İnvestisiyaların Təşviqi Agentliyi ilə Misir Ərəb Respublikasının Sərmayə və Azad Zonalar üzrə Baş Qurumu arasında 2024-2025-ci illər üzrə birgə fəaliyyət planını imzaladılar. Misirin Neft və Mineral Ehtiyatlar Naziri Tariq Əhməd Əlmulla və Azərbaycanın İqtisadiyyat Naziri Mikail Cabbarov Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyi ilə Misir Ərəb Respublikasının Neft və Mineral Ehtiyatlar Nazirliyi arasında əməkdaşlıq haqqında niyyət protokolunu imzaladılar. Misirin Beynəlxalq Əməkdaşlıq Naziri xanım Rahiyə Əlmaşat və Azərbaycanın İqtisadiyyat Naziri Mikail Cabbarov Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyi ilə Misir Ərəb Respublikasının Beynəlxalq Əməkdaşlıq Nazirliyi arasında təcrübə mübadiləsi haqqında anlaşma memorandumunu imzaladılar. Misirin Rabitə və İnformasiya Texnologiyaları Naziri Amr Talat və Azərbaycanın Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri Rəşad Nəbiyev Azərbaycan Respublikasının Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi ilə Misir Ərəb Respublikasının Rabitə və İnformasiya Texnologiyaları Nazirliyi arasında informasiya və kommunikasiya texnologiyaları sahəsində əməkdaşlıq haqqında anlaşma memorandumunu imzaladılar. İyunun 8-də Qahirədə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Misir Ərəb Respublikasının Prezidenti Əbdülfəttah Əs-Sisi mətbuata bəyanatlarla çıxış ediblər. Bismillahirrahmanirrahim. Fəxamə rəis İlham Əliyev, rəis Cümhuriyyət Azərbaycan. Azərbaycan Respublikasının prezidenti zat aliləri cənab İlham Əliyev. Zat aliləri sizi müşahidə edən nümayəndə heyətini qəbul etməkdən xoşbəxtəm. Və bu səfəriniz iki tərəfli əlaqələrin möhkəmləndirilməsinə xidmət edir və yol açacaqdır. Eyni zamanda zat alilərinizin Azərbaycan Respublikasının prezidenti vəzifəsinə yenidən seçilməyiniz münasibəti ilə sizi ürəkdən təbrik edirəm. Və BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının tərəflər konfransını 29-cu sessiyasına ev sahibi etməyiniz münasibəti ilə ürəkdən təbrik edirəm. Bugün Azərbaycan Respublikasının prezidenti ilə keçirdiyim danışıqlar iki tərəfli əlaqələrin müxtəlif sahələrdə möhkəmləndirilməsinə xidmət edir. Eyni zamanda regional və beynəlxalq qarşılıqlı maraq kəsb edən regional və beynəlxalq münaqişələr ətrafında məsələlər ətrafında müzakirə apardıq. İnşaat, nəqliyyat, əczaçılıq, neft və infrastruktur sahələrində mümkün əməkdaşlıq imkanlarını müzakirə etdik. Və eyni zamanda iki ölkə arasında birgə komissiyanın həyata keçirilməsinin növbəti iclasının təşkilinin önəmliliyini qeyd etdik. Tezliklə komissiyanın növbəti iclasının keçirilməsini qeyd etdik. İqtisadi və ticarət sahəsində əlaqələrimiz daha da inkişaf etsin. Xanımlar və cənablar, regional dosyələr Azərbaycan Respublikasının prezidenti zat aliləri ilə müzakirələr əsnasında diqqət mərkəzində olub.
التي تعتبرها مصر صلب قضايا المنطقة حيث استعرضت خلال مباحثاتنا Cənab Prezidentlə müzakirələr zamanı eyni zamanda Qəzzada Fələstin insanları üçün humanitar yardımlar həcminin artırılması istiqamətində Misirin səylərini müzakirə etdik və eyni zamanda 4 iyun 1967-ci ildən öncəki sərhədlər çərçivəsində müstəqil Fələstin dövlətinin yaradılmasının zəruriliyini qeyd etdik. وفي ذات السياق أكدت الفخامة الرئيس خلال المباحثات مساندة مصر لكافة المبادرات الرامية إلى تحقيق السلام والاستقرار في منطقة جنوب القوقاز. جناب الرئيس bir daha bildirdim ki Cənubi Qafqazda sülh və təhlükəsizlik təmin edilməsi istiqamətində səylərin vacibliyini bildirdim və bu səyləri dəstəklədiyimizi bildirdim. بما يسمح بتدشين مرحلة جديدة من التنمية ويحقق مصالح شعوب المنطقة. Bu səylər region ölkələri və xalqlarının inkişafı üçün böyük tövhəl olacaqdır. Cənab Prezidentə bildirdim ki, növbəti mərhələnin iki tərəfli əlaqələrin bütün sahələrində inkişafını şahidi olacaqdır. Hörmətli cənab prezident, zati-aliləri, ilk növbədə dəvətə və qonaqpərvərliyə görə sizə təşəkkürümü bildirmək istəyirəm. Qədim tarixə malik olan ölkənizdə olmağımdan çox məmnunam. Bu səfər Misir-Azərbaycan əlaqələrinin inkişafına böyük tövbə verəcək. Keçən il biz prezident Sisini Azərbaycanda qəbul etmişdik. Bu il mən səfər edirəm, yəni bu onu göstərir ki, siyasi diyaloq müntəzəm xarakter daşıyır və biz razılaşdıq ki, bundan sonra da bu siyasi diyaloq davam etdirilsin. Mən prezident Sisini Bakıda keçiriləcək COP29 konferansına dəvət etdim və şadam ki, mənim dəvətim qəbul edilmişdir. Eyni zamanda bildirdim ki, Misirin COP27 sədriliyi və ev sahibliyi böyük uğurlarla nəticələndi. Bu münasibətlə həmkarımı təbrik etdim və eyni zamanda Misirin bu sahədəki təcrübəni öyrənmək üçün müraciət etdim və bizim nümayəndələrimiz daim təmasdadılar. Beynəlxalq məsələlərin müzakirəsi zamanı aydın oldu ki, fikir ayrılığımız yoxdur. Bütün beynəlxalq məsələlərdə bizim fikrimiz üst-üstə düşür. Biz əslində beynəlxalq təşkilatlar çərçivəsində fəal çalışırıq, o cümlədən BMT, Qoşulmama Hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı çərçivəsində fəal əməkdaşlıq edirik. İslam həmrəyliyinin gücləndirilməsi istiqamətində birgə səylər göstəririk. Bildiyiniz kimi, 4 il ərzində Azərbaycan Qoşulmama Hərəkatına sədrlik etmişdir Misirin dəstəyi ilə və bu sədrliyin nəticəsi olan bu hərəkat daha böyük imkanlara malik olmuşdur. Fələstin-İsrail münasibətlərinin tənzimlənməsi və müstəqil Fələstin dövlətinin yaradılması biz Qoşulmama Hərəkatına sədrlik etdiyimiz zaman hər zaman diqqət mərkəzində idi. Bir çox tədbirlər keçirilmişdir və Azərbaycanın mövqeyi bir mənalıdır. Müstəqil Fələstin dövləti qurulmalıdır. Şərqi güc onun paytaxtı olmalıdır. Bugün Qəzzada yaşanan faciə tezliklə dayandırılmalıdır. Müharibə dayandırılmalıdır. Və bütün məsələlər danışıqlar yolu ilə həll olunmalıdır və mən Prezident Əs-Sisiyə bildirdim ki, Misirin bu istiqamətlərdəki səylərini biz dəstəkləyirik və Misir tərəfindən irəli sürülmüş təşəbbüslər diqqətə alınmalıdır. Eyni zamanda Cənubi Qafqazdakı prosesləri də biz müzakirə etdik. Mən bildirdim ki, hal-hazırda Azərbaycan və Ermənistan öz dövlət sərhədlərini
müəyyən etmək işində müəyyən uğurlara nail olublar. 12.7 kilometr dövlət sərhədi demək olar ki, razılaşdırıldı. Azərbaycanın 30 ildən çox müddət ərzində işğal altında olmuş Qazax rayonunun 4 kəndi danışıqlar yolu ilə Azərbaycana geri qaytarılmışdır və biz bunu müsbət hal kimi qiymətləndiririk. Eyni zamanda danışıqlar prosesində də hesab edirəm ki, irəliləyiş üçün yaxşı imkanlar var. Hər halda Azərbaycan buna hazırdır. Onu da bildirdim ki, Azərbaycan keçən ilin sentyabr ayında öz dövlət suverenliyini və ərazi bütövlüyünü tam bərpa etmişdir. Və bu, əlbəttə ki, Ermənistanla normallaşdırma yolumuzda önəmli faktor olacaqdır. O da həmkarımın diqqətinə çatdırıldı ki, 2 ilə yaxındır ki, Azərbaycan-Ermənistan şərti sərhədində sakitçilikdir. Heç bir atəşkəs pozuntusu müşahidə edilmir. İki tərəfli münasibətlərə gəldikdə ticarət həcminin artırılması təbii ki, müsbət haldır. Əgər statistik rəqəmlərə baxsaq, görərik ki, bir neçə dəfə ticarət dövriyyəsi artıb, ancaq mütləq rəqəmlər hələ ki bizi qane eləmir və bugün imzalanmış sənədlər və əldə edilmiş razılaşmalar əminəm ki, bu istiqamətdə də bizə köməklik edəcək. İlk növbədə energetika, bərpa olunan enerji növlərinin istehsalı sahəsində, neft sənayesi sahəsində, əczatçılıq, alüminium sənayesi və digər sahələrdə əminəm ki, yaxşı nəticələr əldə etmək mümkün olacaq. Biz bugün eyni zamanda yeni nəqliyyat dəhlizləri ilə əlaqədar fikir mübadiləsi apardıq. Həm şərq-qərb, həm şimal-cənub nəqliyyat dəhlizləri Azərbaycan üzərindən keçir. Azərbaycan ərazisində bütün infrastruktur yaradılıb və beləliklə nəqliyyat sahəsində, logistika sahəsində əməkdaşlıq üçün çox gözəl imkanlar açılmaqdadır. Və birgə hökumətlər arası komissiyanın növbəti iclası ilə bağlı nümayəndə heyətlərin üzvləri bizə məlumat vermişlər. Sonuncu komissiya 2 il bundan əvvəl Azərbaycanda keçirilmişdir. Bu il yəqin ki, növbəti komissiyanın iclası keçiriləcək və bütün prezidentlər tərəfindən verilmiş göstəricilər əminəm ki, ciddi müzakirə ediləcək və beləliklə biz əməkdaşlıq istiqamətində növbəti önəmli addım atacağıq. Bir daha, hörmətli cənab prezident, zati aliləri, mənə və nümayəndə heyətinə göstərdiyiniz qonaqpərvərliyə görə təşəkkürümü bildirmək istəyirəm. Əminəm ki, noyabr ayında Bakıda COP29 çərçivəsində biz sizinlə yenidən görüşəcəyik. İyunun 8-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Qahirədə Əl-Əzhəri Şərifin Şeyxi Böyük İmam Əhməd Məhəmməd Əhməd Əl-Tayib ilə görüşü olub. Thank you.
Görüşdə Prezident İlham Əliyev Ələsərdə ikinci dəfə olduğunu xatırladı. Misirə rəsmi səfəri çərçivəsində yenidən burada olmağından və Əl-Əsəri Şərifin şeyxi Böyük İmam Əhməd Məhəmməd Əhməd Əl-Tayib ilə görüşündən məmnunluğunu bildirdi. Dövlətimizin başçısı Azərbaycan-Misir münasibətlərinin çox yaxşı səviyyədə olduğunu, ölkələrimiz arasında tarixi əlaqələrin mövcudluğunu qeyd etdi. Prezident İlham Əliyev bütövlükdə Ərəb dövlətləri ilə əlaqələrin inkişaf etdirilməsinin Azərbaycanın xarici siyasətinin prioritet istiqamətlərindən biri olduğunu vurğuladı. Dövlətimizin başçısı Azərbaycanda dinlər, mədəniyyətlər və sivilizasiyalar arasında dialoqun inkişafı ilə bağlı mühüm tədbirlərin keçirildiyini, ölkəmizin dinlər arası dialoqa öz töhfəsini verdiyini bildirdi. Böyük İmam Əhməd Məhəmməd Əhməd Əl-Tayibi ölkəmizə səfərə dəvət etdi. Azərbaycan Prezidenti ölkəmizin bu il COP29-a ev sahibliyi edəcəyini diqqətə çatdırdı. Prezident İlham Əliyev Azərbaycanın Əl-Əsərlə birlikdə dini liderlərin növbəti görüşünün COP29 çərçivəsində keçirilməsi təşəbbüsü ilə çıxış etdiyini vurğuladı. Dövlətimizin başçısı Azərbaycan torpaqlarının 30 ilə yaxın müddətdə işğal altında qaldığını xatırladaraq, işğal dövründə Azərbaycanın İslam dininə aid maddi mədəniyyət abidələrinin, o cümlədən 67 məsciddən 65-inin tamamilə dağıdıldığını diqqətə çatdırdı. Prezident İlham Əliyev bu münaqişənin həllinin siyasi yolla mümkün olmadığını təəssüf hissi ilə vurğulayaraq, Azərbaycanın özünü müdafiə hüququndan istifadə edib işğala son qoyduğunu, ərazi bütövlüyünü və suverenliyini tam bərpa etdiyini dedi. Dövlətimizin başçısı azad olunmuş ərazilərdə məscidlərin, İslam irsinin bərpası istiqamətində tədbirlərin həyata keçirilməsinə başlanıldığını, artıq 5 məscidin bərpa olunduğunu bildirdi. Prezident İlham Əliyev vurğuladı ki, Azərbaycan İslam həmrəyliyinə töhfə verir və bu istiqamətdə qardaş müsəlman ölkələri ilə birlikdə səylərini davam etdirir. Azərbaycan Prezidenti Şuşa şəhərinin İslam mədəniyyətinin paytaxtı elan olunmasının və bu çərçivədə Şuşada keçirilən tədbirlərin önəmini vurğuladı. Dövlətimizin başçısı həmçinin vaxtilə Şuşada mövcud olmuş 17 məsciddən 16-sının işğal dövründə tamamilə dağıdıldığını dedi. Əl-Əsəri Şərifin şeyxi Böyük İmam Əhməd Məhəmməd Əhməd Əl-Tayib bu ziyarətə görə dövlətimizin başçısına təşəkkürünü bildirdi və Misirlə Azərbaycan arasında əlaqələrin çox yaxşı səviyyədə olduğunu qeyd etdi. O, Azərbaycanın ərazi bütövlüyünü və suverenliyini tam təmin etməsindən məmnunluğunu bildirdi. COP29-a dəvətə görə təşəkkürünü bildirən Əhməd Məhəmməd Əhməd Əl-Tayib bu tədbirdə məmnunluqla iştirak edəcəyini dedi. Əl-Əsəri Şərifin şeyxi Bakıda dünya dini liderlərinin ikinci sammitinin keçirildiyini xatırladaraq, Azərbaycanın İslam həmrəyliyinə verdiyi töhfəyə görə Prezident İlham Əliyevə şəxsən təşəkkürünü bildirdi və COP29 çərçivəsində də dini liderlərin toplantısının keçirilməsi üçün birgə işlərin aparıldığını qeyd etdi. O, Əl-Əsəri Şərifin Azərbaycanda ərəb dilinin tədrisinə öz dəstəyini verməyə hazır olduğunu vurğuladı. Əl-Əsərdə azərbaycanlı tələbələrin də təhsil aldıqlarını diqqətə çatdırdı. Ölkəmizdə ərəb dilinin tədrisinə dəstək niyyətinə görə təşəkkürünü ifadə edən Prezident İlham Əliyev tarixən Azərbaycanda ərəb dilinin və İslam mədəniyyətinin tədqiqinə və tədrisinə böyük diqqət yetirildiyini vurğuladı. Bakı Dövlət Universitetində Şərqşünaslıq Fakültəsinin, Azərbaycan Milli Elmlər Akademiyasında Şərqşünaslıq İnstitutunun fəaliyyət göstərdiyini qeyd etdi. Sonra xatirə hədiyyələri təqdim olundu. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Misir Ərəb Respublikasına rəsmi səfəri iyun 18-də başa çatıb. Qahirə Beynəlxalq Hava Limanında dövlətimizin başçısını rəsmi şəxslər yola saldılar.
Belə ATV xəbər komandasının bu saata çatdıracaqları bunlar idi hələlik.